Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş zənglər əsasında nazirliyin adiatı qurumlar tərəfindən ötən sutqarda 25 yanğınna çıxış və 4 halda köməksiz vəziyyətdə qalmaq faktları üzrə qəza xilas etmə əməliyyatları həyata keçirilib. Görülmüş təcili və təxirə salınmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olunması təmin edilib. Ümumilikdə ötən sutqarda 3-ü az yaşlı olmaqla 7 nəfər xilas olunub. 1 nəfər yanğın xəsarət alıb.